Bakı klubu Xəzər Lənkəranı qəbul edəcək və Qarabağ Simurq oyunu keçiriləcək. Birinci Bakı Xəzər Lənkəran oyununa toxunmaq istəyirəm. Bakı hal-hazırda çempionatda elə də yaxşı yerlərdə deyil. 11-ci yerdədir, 10 xallı. Xəzər Lənkəran isə 4-cü sıradadır, 16 xallı. Amma buna baxmayaraq, Bakı 11-ci yerdə olmağına baxmayaraq, Bakı hələ bu Topaz Premier Liqasında məğlub olmayıb. Öz meydanında məğlub olmayıb. Biz özümüz də yaxşı bilirik ki, bütün futbol sevərlər yaxşı bilir ki, Bakı ilə Xəzər Lənkəran arasında hər zaman prinsip oyunu olur. Prinsip olur. Prinsipial rəqabət. Bəli, bəli, rəqabət olur. Mən bu oyunda daha çox Bakı komandasının qələbəsini gözləyirəm. Yəni, Bakı komandasının qələbədən başqa heç bir şey ümidi yoxdur. Qələbə qazanacaq halda ilk altıda düşmək üçün şansları qalacaq. Əgər bu oyunda məğlub olarsa, özünü pis vəziyyətə salacaq klub. Onun üçün də mən bu oyunda Bakını favorit görürəm.